Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Formula 1 oyunları ərəfəsində Azərbaycana üz tutan əcnəblər bankda saxta dollar dəyişmək istəyərkən saxlanılıb, polisə təhvil veriliblər. Daxili işlər orqanlarının əməkdaşları tərəfindən saxta pulların hazırlanması və dövriyyəyə buraxılmasının qarşısını alınması istiqamətində növbəti uğurlu əməliyyat həyata keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Yasamal rayonu Şərifzadə küçəsində yerləşən bankların birinin filialında 3 əcnəbi ölkə vətəndaşı külli miqdarda saxta Amerika dolları dəyişməyə cəhd göstərib. Onların bu niyyətinin qarşısını bankda xidmət aparan Yasamal rayon mühafizə idarəsinin əməkdaşı tərəfindən alınıb. Qısa zaman keçdiyində hadisə yerinə cəlb edilən idarənin polis əməkdaşları həmin şəxsləri saxlayaraq aidiyyatı üzrə polis idarəsinə təhvil veriblər. Azərbaycanda dəyişiklik, təhsil haqqında yeni qanuna əsasən uşaqlar bağçalara 1 yaşından gedəcək. Milli Məclisin Elm və Təhsil Komitəsinin bugün keçirilən iclasında təhsil haqqında qanuna dəyişikliklər müzakirə olunub. Komitə rəhbəri İsa Həbib Bəylinin sədrliyi ilə keçirilən iclasda müzakirə olunan layihədə uşaqların məktəbə qədər təhsil müəssisələrinə 3 yaşından verilməsi ilə bağlı müddəanın dəyişdirilməsi, bunun əvəzinə uşaqların 1 yaşından məktəbə qədər təhsil müəssisəsinə cəlb edilməsi ilə bağlı dəyişikliyin edilməsi təklif edilir. Son zamanlar intihar hadisələri çoxalıb və cavanlaşıb. Belə ki, Zaqatala sakini bugün intihar edib. Zaqatalada 3 uşaq atası intihar edib. Mayın 1-də günorta saatlarında rayonun Ucqar Dağ kəndi olan Ələsgərdə kənd sakini 1981-ci il təvəllüdlü Ramin Müzəffər oğlu Muradovun meyidi yaşadığı evin həyətyanı sahəsindəki mal tövləsinin çardağında asılmış vəziyyətdə yaxınları tərəfindən aşkar edilib. Ramin Muradovun intihar etməsi məlum olub. Faktla bağlı Zaqatala rayon prokurorluğunda Cinayət Məcəlləsinin 125-ci özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işə başlayıb, araşdırma davam edir. Ekspertlərdən sensasiyon açıqlama, Paşinyanı öldürə bilərlər. Ermənistanda başnazir davası davam edir. Səs vermədən öncə, rəngsiz inqilabın lideri Nikol Paşinyan parlamentə çıxış edib. O, ölkənin qarşısında duran əsas problemlərlə bağlı mövqeyini açıqlayıb. Öncə bildirib ki, eks-prezidentlər Robert Köçəryan və Serj Sarkisyan deputatlara ona səs verməməsi üçün təzyiq edir. Daha sonra Paşinyana müxtəlif səpkili suallar ünvanlanıb. Bugünə olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.